Pis yoldaşdansa tənhalıq yaxşıdır. Ey oğlum, özündən böyüklərlə məşvərət et. Bəzən özündən kiçiklərlə də məsləhətləşməkdən utanma. Günahkar və bədxasiyyət adamlarla dostluq etmə. Onlar köpək kimidirlər. Əgər səndə bir şey tapsalar, yeyib qarınlarını doyurarlar. Əks halda sənin barəndə pis sözlər danışıb səni rüsva edərlər. Onların dostluğu bir saatdan artıq sürməz. Ağıllı adama o xasiyyət yaraşır ki, öz ailəsi ilə uşaq kimi rəftar etsin. Cəmiyyət içində isə özünü vüqarla aparsın. Ey oğlum, cəmaatı söymə ki, sən də öz ata-anana söyüş eşitmiş olmayasan. Ey oğlum, insanın vücudu 3 hissədən ibarətdir. Bunların biri Allaha aiddir, digəri özünə aiddir, o biri isə ilan, çayır və həşəratlar üçündür. Allaha aid olan hissə ruhdur. İnsanın özünə aid olan hissə onun əməlləridir. İnsanın bədəni isə öləndən sonra ilan, çayır və həşəratlara qalar. İlan çayırdan ötürü, yəni yalnız cismani istəkləri üçün çalışan adam ziyan çəkmişdi. Ey oğlum, pislik pisliklə ləğv edilməz. Axı odu odla söndürməzlər. Pisliyi yaxşılıqla ləğv edərlər. Odu su ilə söndürərlər. İnsanları yaxşı əməllərə çağır, pis işlərdən çəkindir. Nə qədər ki səni hesaba çəkməyiblər, öz-özünə hesabat ver. Söz gümüşdürsə, sükut qızıldır.